أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. Əziz izləyicilərimiz, sizləri təcvid dərslərində xoş gördük. Biz 6-cı dərsimizdə ra hərfinin nə zaman qalın və nə zaman incə oxunuşlarını sizlərə təqdim edirik. Birincisi, ra hərfinin təfxim oxunması. Ra hərfi 3 yerdə, yəni 3 şərt əsasında təfxim oxunur, yəni qalın oxunur. Birincisi, əgər ra hərfi özü fəthə və damma işarəsi olarsa, sadə dillə desək ə və u və yaxud da uzun ə, uzun u işarəsi olarsa, o zaman ra hərfi qalın oxunacaq. Məsələn, rahimu, farada, qudira, ərədə. Diqqət edirsinizsə, ərədə kəlməsində ra hərfi burada məddili əlifdir, yəni uzun ə işarəsidir. Ruziqa, damma işarəsi. Hurumati, təzəru, ruhu. Bu, ra hərfinin qalın oxunma birinci şərtidir. İkincisi isə, ra hərfi əgər özü sakin olarsa və özündən əvvəlki gələn hərf, deməli, fəthə və yaxud da damma işarəsi olarsa, o zaman ra hərfi qalın oxunacaq. Məsələn, mər'a, bunları misallarla daha gözəl qavramaq olur. Məsələn, ra hərfi sakin, özündən əvvəl gələn hərf, yəni mim hərfi, görürsünüz, fəthə işarəsidir. Mər'a, nəhar, ursilə, fəhcur, humur və s. Amma üçüncü, sakinli, yəni sukunlu ra hərfindən əvvəl gələn hərf sakin və ondan əvvəl gələn hərf isə məftuh və yaxud da mədmum olmalıdır. Deməli, bu zaman ra hərfi qalın oxunacaq. Əksər vaxtlarda bu, deməli, vəqf zamanı baş verir. Çünki üçüncü hərf işarəlidir. Biz istəyirik diyanaq, o zaman görürsən, bu hökum deməli, qabağa gələcək. Məsələn, Fəcr surəsinə baxsaq, Val-Fəcr. Val-Fəcri, əgər biz oxuyarıqsa, o zaman ra hərfi burada incə şərtlədir. Amma diyanarıqsa, vəqf edəriksə, o zaman ra hərfi qalın oxunacaq. Val-Fəcr, Val-Asr, Usr, Ləfi-Xusr. Amma qeydlər, deməli, qeydlər bundan ibarətdir ki, ra hərfi qalın şərtə aiddir, amma görürsən ki, ra hərfi istisna olaraq burada incə oxunmalıdır. Məsələn, xayr kəlməsində və səyir kəlməsində və qayr kəlməsində olan şərt üçüncü şərtə, yəni qalın oxunan üçüncü şərtə aiddir. Amma burada, çünki ra hərfindən əvvəl gələn sakinli hərf Y hərfidir, yəni sukunlu Y hərfi. Əgər ra hərfindən əvvəl sukunlu Y hərfi gələrsə, o zaman ra hərfi incə oxunacaq. Xayir, səyir, qayir və ikinci qeyd, nuzur, əsir, yəsir kəlmələri ki var, bunların əsl kökü yəsri, əsri, nuzuri olduğu üçün qari ixtiyar sahibidir. Bunları həm qalın və həm də incə oxuya bilər. Əziz izləyicilərimiz, bura qədər ra hərfinin biz qalın oxunan şərtlərin və iki istisnasında sizlərə dedik. İndi keçirik ra hərfinin incə oxunma şərtlərinə. Eyni ilə ra hərfinin qalın oxunan şərtləri kimidir. Yəni onun əksi olaraq biz dedik ki, ra hərfi deməli, məftuh və yaxud da mədmum, bunda isə məqsur, yəni i, i, in işarəsi. Əgər gələrsə, bu zaman ra hərfi incə oxunacaq. Birinci şərt, əgər ra hərfi özü məqsur formada gələrsə, i, qısa, uzun i və in işarəsi, tənvin in işarəsi gələrsə, o zaman ra hərfi incə oxunacaq. Məsələn, rizqan, rihun, ənzirinnəs, nuzur və eyni ilə ra hərfinin incə şərti
Ra hərfinin qalın şərtində olduğu kimi, ra hərfi özü sakin, sakinlik, yəni ra özündən əvvəl gələn hərf məksur olsa, o zaman ra hərfi incə oxunacaq. Məsələn, miryətin, uhsirtum, usrin, ya usrun, qudir. Bu da sakin zamanı. Qudir, ra hərfindən qabaq dəl hərfi kəsrəli gəlmişdir. Üçüncü şərt, ra hərfi sakin, özündən əvvəlki gələn hərf sakin, ondan qabaqki gələn hərf isə kəsrə olmuş olsun. Məsələn, yenə bu da sakin zamanı, yəni vəqf zamanı baş verir. Sihrun, məsələn, burada ra hərfi qalın şərtdədir. Amma dayanıramsa, vəqf edirəmsə, o zaman olacaq sihir, zikr. Amma gəlirik ra hərfinin incə oxunuşunda olan deməli istisnalara. Yəni, şərt özü incə şərtə aiddir, amma oxunuş qalın olmalıdır. Məsələn, birincisi, əgər sukunlu ra hərfi vəsil həmzəsindən sonra gələrsə, o zaman ra hərfi qalın oxunacaq. Yadınızda olsa, biz vəsl həmzəsində, yəni birləşdirici həmzəni sizlərə qeyd etmişik birinci dərzimizdə. Məsələn, ir-ci'u oxuya bilmərik. Necə oxumalıyıq? İr-ci'u limənir-tada. Amma baxırıq, diqqət edirik ki, ra hərfi sakin özündən qabaq kəsrə gəlmişdir. Bəs niyə ra hərfi burada incə oxunmur? Biz bunu qeyd etməliyik ki, bəli, ra hərfi birləşdirici həmzədən sonra gəldiyi üçün burada qalın oxunmalıdır. İrham, inir, təbtum. Bunlar ra hərfinin, deməli, qeydlərindəndir və istisnaatlarındandır. İkinci istisna, əgər ra hərfi, deməli, sakin olsun və özündən sonra qalın oxunan hərflərdən biri gəlmiş olsun. Bu zaman baxmayaraq ki, ra hərfindən öncə gələn hərf sakindir. Amma özündən sonra gələn hərf qalın hərf olduğu üçün həmin hökmü aradan aparır, nəsx edir və yerinə təzə bir hökm gətirir. Yəni, qalınlıq hökmü gətirir. Məsələn, qırtasin ra hərfi sakin, özündən qabaqçı olan qaf hərfi kəsrəli, amma ona baxmayaraq incə oxunur. Niyə? Çünki sakinlər radan sonra ta hərfi gəlmişdir. İkinci misalımız mir sadən qalın oxunur. Niyə? Çünki sad hərfi gəlmişdir. Firqatin firqatin oxuya bilmərik. Firqatin ləbil mir sad irsadən. Bu da bizim ra hərfinin deməli istisna yerləri. Əziz izləyicilərimiz, biz ra hərfinin qalın şərtlərin və incə şərtlərin sizlərə izah etdik və bundan da artıq, məsələn, hansısa bir biliyə malik sahib olmaq istəyirsinizsə, o zaman misalları çox oxumalısınız və ta inki sizin belə deyək, gözünüz həmin misallara öyrəşsin və istisna olan kəlmələri də mütləq çoxlu oxumalısınız ki, həmin şərtlər sizin yadınızda qalsın. İnşallah gələn bəhslərimizdə görüşmək ümidi ilə sizləri Allaha tapşırıram. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.